Ə, salam. Əziz valideynlər, deməli bu ardıcıllıqdır. Markerim çox getməsin deyə gözü rəngləmişəm. Baxın, mavi, qırmızı, mavi, qırmızı. Sonra gəlməliydi mavi. Ondan sonra gəlir bizdə qırmızı, sonra yenə mavi, qırmızı və mavi rəng. Baxın bu qaydada Mavi, qırmızı, mavi, qırmızı, mavi, qırmızı, mavi, qırmızı və sonunda mavidir. Bu qaydada bu 2 dənəli. 2 hərəkətimiz var cəmi. Yəni mavi, qırmızı, uşaq bir mərdə sonra mavi, qırmızı, mavi, qırmızı, mavi, qırmızı, mavi və sonunda bizdə mavidir, qırmızı yoxdur. 2-ci Cərgədə bizdə kvadratlardır. Kvadratlara fikir veririk. Üç rəngdən ibarətdir: qırmızı, mavi, yaşıl. Və sonra təzədən qırmızı çəkmişəm. Yəni nə deməkdir? Bu ardıcılığı davam etməliyik. Hansı rəng gəlir qırmızından sonra? Mavi gəlir. Uşaq mavi rəng çəkir. Mavidən sonra hansı gəlir? Yaşıl gəlir. Uşaq yaşıl çəkir. Sonra hansı gəlir? Qırmızı uşaqlar kərlər ağzı açıldı. Sonra mavi və yaşıl və sonda qırmızı rəng. Baxın. Qırmızı, mavi, yaşıl. Qırmızı, mavi, yaşıl. Qırmızı, mavi, yaşıl və sonda qırmızı qalır. 3-cü cərgədə üç bucaqlardı. Yaşıl, qırmızı, mavi. Nə deməkdir? Üç rəngdən ibarətdir. Mavidən sonra hansı gəlir? Qaydırırıq bu rəngə. Yaşıl. Sonra gəlir mavi, sonra gəlir isə qırmızı rəng. Və biz də təzədən başlayırıq. Yaşıl. Yaşıl, qırmızı, mavi, yaşıl, qırmızı və mavi rəng. Bir daha yaşıl, qırmızı və mavi rəng üçbucaqımız yoxdur. Çatışmır üçbucaqımız. Ona görə də oranı biz nə rəng eləyirik? Elirik qırmızı və orada bizdə bitir. Uşaqlarla çox xahiş edirəm, bu qaydada çoxlu işlətməyin. Uşaqlar çox zəyif eləyir bunu. Deməli, üçbucaqlarımızda nə olur? Yaşıl, qırmızı, mavi. Yaşıl, qırmızı, mavi. Yaşıl, qırmızı, mavi və yaşıl və qırmızı. Bu qaydada çoxlu, çoxlu, əlavə özümüz üçbucaqlar, kvadratlar, dairələr, fərqi yoxdur. Ardıcılığını çəkib öyrədirsiz. Mənim bu videom biraz keyfiyyətsiz çıxdı, çünki əlimdə telefon, əlimdə 3 dənə marker və dərsdə olan uşaqlar mənə bir az mane oldu üzrünüz sayın amma mənə elə gəlir ki anladab bil anlata bildim